de qəliz, dir qəliz, söhbət edək tərtəmiz. Rəhmət ilk bəxtiyar, san ikən qoyub şuvar, deyibi obri aləmi, həmişə görüb dərd qəmi. Heyif acır bıraqdan, tezi getdi həyatdan, dağlı cavan şirda var, ya deliyik aşikar. Çox olmayıb dur yaşı, yaxçıların qardaşı. Bu yol gedənlər içlər, biri də bu hikmət oldu, ruhuna rəhmət oldu. Azərbaycan milləti, yad elədi hikməti, gələ yola insan duri, unutma Mirsey Muri. O da helə olan idi, can ona qurban idi, unudulmaz dur rəhim, danar bu insan kim. Ona da jüq deyildilər, xətrin istəyirdilər, Allah rəhmət eyləsin, gərək hamı söyləsin.